Adam tapın mənə, xahiş edirəm ki, ona deyəndə ki, filan şeyi düz eləmədin, desin düz eləmədim. O saat qaş qabaq, hamımız özümü daxil edirəm, qaşımız, qabağımız, üzümüz dönür ki, niyə görə? Ay qardaş, sən bir dəfə onda elan elə ki, mən məsumam. Biz də arxayın bilək ki, 15 nəfər imiş. Sən də onlardan birisən. Yox, məsum deyilsən, sən nə olar adam adama bir səhv deyər? Nə olar axı? Dünya dağılmayıb. Dünən qəbul elədim, bəli, mən səhv elədim. Mən bunu çox demişəm və deyirik, məni günahkarı dua elə, mən günahkar, mən ən günahkaram. İndi o günahlarından birini, günah yox, bir səhvini deyirsən, deyir, yox. Bəs yaxşı, nə idi günahın sənin? Ümumi günahkar deyir özünə, təvazökarlıq oyunu çıxardır. Amma bircə dənə eybini deyəndə demir, bəli məndə var da, bunu bilirsən var. O da sənə ürəyi yanır deyir. Laf ürəyi yanmır deyir, onun sənin niyyəti ilə nə üçün? Dinən düzdür, məndə bu xüsusiyyət var. Əli əleyhissalam bunların əlindən dad döyür, deyir, başqalarını rahat çəkindirirlər.